Azərbaycanda elə bir sistem qurulub ki, onlarla dövlət hökumət orqanının istehsala, iqtisadiyyata, kənd təsərrüfatına müdaxilə hüququ var. Qanunla hüququ var ha. Yəni kənardan gəlib qapını döymür. Qanun buna icazə verir ki, get buna yoxla. Və Azərbaycanda da çox qəribə şəkildə son illərdə Avropa Birliyinin ən pis qanunlarını götürüb tərcümə ediblər bu aşırı tənzimləmə ilə bağlı. Avropa boğulur, Avropa iqtisadiyyatı həm də buna görə boğulur ki, həddindən artıq Amerikaya, Çinə nisbətən aşırı tənzimləmə mexanizmləri var. Çoxlu qaydalar var, çoxlu standartlar var, çoxlu sertifikasiya var. Yəni bir şey istehsal eləmək üçün Almaniyada 11 sertifikat almalısan. Amerikada isə heç nə, gedirsən torpaq səninsə, nə istəyirsən satırsan, tikirsən. Burada bir yanaşma fərqi var da. Avropa kontinental hüququna önəm verir deyə onlar deyirlər ki, get icazə al, sonra fəaliyyət göstər. Amerika deyir ki, nə qadağan deyilsə, o icazəlidir. Get nə istəsən məşğul ol, bircə qadağan olanlara dəymə. Məsələn, narkotiklə məşğul olma, qadağan. Get nə istəsən məşğul ol, qanun sənə icazə verir. Bax, bizdə də bu aşırı tənzimləmə mexanizmlərini Azərbaycanda son illər kifayət qədər sürətlə başladılar tətbiq eləmək. Hətta hökumət nümayəndələrinə buna irad kimi bildirəndə deyirlər ki, bəs siz demirdiniz Avropa inteqrasiya, Avropaya doğru getmə. Bu da biz getmişik də, biz də Avropadan götürmüşük. Lazım deyil o qaydaları götürmək. Bu aşırı tənzimləmə mexanizmləri istehsalın xərcini artırır.